Min bir dərdin dərmanı lirik dağlarından yığılan əsil meşə balı kimi müalicəvi baldan əldə eləmək istəsə aracı coşqan ilə əlaqə saxlaya bilər. 053-81-2571 ünvana çatdırılma pulsuzdur. İnfo Xəbər kanalımıza hoş gəlmişsiniz. Erməni vandalları kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib müzakirələr bölməsində böyük hərflərlə Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirik. Öncədən hər kəsə təşəkkürlər. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi Azərbaycanın işğaldan azad olunmuş ərazilərdə 3 ədəd modul tipli xəstəxana kompleksinin hazırlanması və quraşdırılması işləri üçün təkliflər sorğusu elan edib. Prezisas bu barədə dövlət satın almalarının vahid internet portalına istinadən xəbər verir. Məlumata görə iddiaçılar təkliflərini aprelin 22-si saat 12:00-ə qədər portal vasitəsilə təqdim edə bilərlər.